Salam əziz kanal izləyiciləri, salamlayıram hər birinizi. Bu günlərim sizinlə 9-cu sinif ədəbiyyat dərsliyindən Məmməd Arazın Əskər məktubu əsərinin, şeirinin tapşırıqları üzərində işləyəcək. Əsəri sizin üçün bundan öncəki videoda oxumuşam, təhlilini aparmışam, bütün təhlili haqqında məlumatınız var və bugün də əsərin tapşırıqları üzərində işləyirik. Diqqətli olun, qələminiz, dəftəriniz qarşınızda olsun və başlayalım. Başlamamışdan əvvəl sizdən də bir xahişim olsun sizdən ki, deməli kanala abunə olun. Abunə olmadan baxanlar çox xahiş edirəm, kanala abunə olun. Elə indicə altda bir zvanok işarəsi var, oradan abunə olun ki, yəni kanalımıza yüklənən bütün videolardan xəbəriniz olsun. Kanalımız təhsil kanalıdır, təhsilə aiddir, ədəbiyyat dərsləri, Azərbaycan dili dərsləri, testlər, KSG-lər bu şəkildə deməli paylaşımlar olur. Odur ki, deməli kanalımıza abunə olun, paylaşmağı, dostlarınızla xəbərdar etməyi, ətrafınızdakiləri xəbərdar etməyi yaddan çıxartmayın. Like eləyin. Əgər video xoşunuza gəlirsə, təbii ki, like eləyin. Başlayalım. İlk buradan başlayalım. Deyir ki, Məmməd Araz ümumiyyətlə vətənpərvərlik mövzusunda daha çox əsərlər yazıbdır və Məmməd Araz deməli Məmməd Arazın əsərlərində hər zaman vətənə böyük sevgi olubdur. Burada da yada salın bölməsi var və yada salın bölməsində bizdən bir sual soruşur ki, Məmməd Arazın hansı əsərlərini tanıyırsınız? Ümumiyyətlə Məmməd Arazın yenə bir çox şeirləri var. Əskər məktubu şeirini çıxsaq, bu şeiri indi keçirik. Onun gözəl belə bir şeiri də var ki, Azərbaycan qayalarda bitən bir çiçək, Azərbaycan qayaların içində vətən. Yəni belə bir gözəl də bir şeiri var. Deyir, Azərbaycan deyilən dayağa dur ki, Füzulinin ürəyinə toxuna bilər. Siz görün şeirin dərinliyinə baxın. Bu, yəni Azərbaycan qayalarda bitən bir çiçək. Bu şəkildə adlanır şeir. Belə bir şeiri var. Sonra vətən mənə oğul desə nə dərdim, mamır olub qayasında bitərdim. Belə bir şeiri var onun. Şairin dillər əzbəri olan belə bir şeirləri var. Əskər məktubu və s. kimi şeirlərini misal göstərə bilərik ki, hər bir şeiri də demək olar vətənpərvərlik mövzusundadır. Və deyir ki, bu əsərlərdə diqqətinizi daha çox cəlb eləyən nə olubdur? Təbii ki, vətənə olan sevgisi, torpağa olan sevgisidir və deməli vətəni qorumaq, vətənin keşiyində durmaq bütün əsərlərində demək olar ki, bu mövzu qabarıqdır və heç bir əsəri də deməli qəmli qüssəli əsər deyil. Hər bir əsərində bir nikbinlik var. Elə bu Əskər məktubu əsərində də bir deməli nikbin bir əsərdir. Nikbin deyəndə qəmli başa düşürlər, qəmli deyil. Nikbin, yəni xoş, motivasiyalı bir əsərdir, pozitiv bir əsərdir. Bu əsər, deməli, əsərlərdə vətənə çağırış var, vətəni qorumaq var, vətənə olan sevgi var. Bütün əsərlərində ortaq fikir kimi bunu götürə bilərik. Bayaq dedim, baxın ki, deyir, Azərbaycan qayalarda bitən bir çiçək, Azərbaycan çiçəklərin içində qaya. Görün nə gözəldir. Azərbaycanı çiçək içindəki bir qayaya bənzədir və yaxud çiçəklərin içindəki qayanı böyük bir Azərbaycan görür. Yəni orada o şeiri oxuyun. Necə möhtəşəm şeirdir. Neftinə toxunur, Füzuliyə toxunur, Nizamidən danışır. Yəni orada onun şeirlərinin möhtəşəmliyi budur ki, Azərbaycanına, vətəninə dəyər verməyə bacarır. Daha sonra keçirin, düşünün bölgəsi var burada, düşünün bölməsi. Bura baxırıq. Deyir, Əskər məktubu haqqında şeir yazmaqda şairin niyyəti nə ola bilər? Təbii ki, Əskər məktubu haqqında şeir yazmaqda şairin niyyəti əskərlərə bir motivasiya verməkdir. Əskərlərə bir ruh yüksəkliyi verməkdir. Yəni, Əskər məktubu yazmaqda o əskərdən gələn məktubun görürsünüz, sonda deyir ki, onun deyir cavabı nə qədər asan, Əskər məktubunun cavabı çətin. Yəni, həm onun cavabını nə qədər vermək asandırsa, yaxşıyam, sağ ol, sən də yaxşı ol, sərhəddi yaxşı qoru, nə qədər asandırsa, ona cavab vermək də bir o qədər çətindir. Yəni, Əskər məktubunun cavabı da çətin gəlir. Orada yəni
əskərin məktubuna istədiyin kimi elə bir cavab verməli, yəni istədiyin şəkildə yox da, yəni ona elə bir cavab verməlisən ki, o əskərə motivasiya verilən sözlər olsun. Əskər o sözlərdən qırılmasın. Yəni əskərin fədakarlığını ifadə etməyə yetən sözlər olsun o məktubda. Yetən sözlər olsun. Əskər məktubuna cavab vermək asan olduğu qədər də çətindir. Bunu çatdırmaq istəyir. Əskərin o fədakarlığını, deməli, fədakarlığını sözlərlə çatdırmaq istəyir. Sözlərlə, yəni sənin o sözlərin deyir, sənin o sözlərini əgər bir anlamı olmayacaqsa, deməli, əskərin də o sərhəddə durmağına bir motivasiyası olmayacaq. Bunu çatdırmaq istəyir bizə. Əskər məktubu haqqında şeir yazmaqda da şairin niyyəti təbii ki, ilk növbədə əskərlərə böyük motivasiya vermək olub. Əskərləri ruh yüksəkliyi ilə deməli, torpağa olan sevgisini daha da deməli, qabarıq şəkildə onları ruhlandırmağa çalışıbdır. Daha da onlara vətən sevgisini daha da yüksək etməyə, onların ruhlarını dinləndirməyə çalışıb. Əskərin ruhunu birbaşa saz kimi, baxın, əskərin ruhunu dinləndirməyə çalışıb ki, dinlənsin. Hər ikisində, yəni əskər o torpağı qorumaqdan zövq alsın. Zövq alsın o torpağı qorumaqdan. Yəni bu mənim əskər borcumdur deyib çıxmasın. O əskər zövq alsın o torpağı qorumaqdan. Əskər məktubunu yazmaqda da təbii ki, əskərə böyük bir dəstək, dayaq olmağı deməli, şair bir niyyət olaraq görübdür. Deyir, oxuda aydınlaşdırın. Oxu zamanı aydınlaşdırmalıyıq ki, əsərdə tanış olmayan sözlərin mənasını lüğətlərin, sorğu kitablarının köməyi ilə aydınlaşdırmalıyıq. Təbii ki, öncəki videoda vermişəm. Əsərdəki bədii təsvir və ifadə vasitələrini oxuyacaq və oxuduqca deməli tapşırıqlarımızın içərisində var və bu tapşırığı da yerinə yetirəcək. Daha sonra deyir, əsəri fərdi səssiz oxuyun. Əsəri biz fərdi şəkildə oxumuşuq. Özünüz də 1-2-3 dəfə oxuyursunuz əsəri və diqqətli olmağa çalışın. Sonra mənim çəkdiyim öncəki videoya baxın. Orada da mən sizin üçün oxumuşam. Təhlilini geniş şəkildə vermişəm. İlkin təəssüratınızı deyir, siniflə bölüşün. Əsəri oxuduq, təəssüratımız nədir? Təbii ki, bu əsərdə vətənə olan sevgi göstərilir, əskərin vətəni qorumasından zövq aldığı göstərilir və deməli, əskər məktubunda həm saflığın olduğu göstərilir, həm möhkəmliyin, iradənin olduğu göstərilir, vətənpərvərlik olduğu göstərilir. Yəni, bu əsəri oxuduqdan sonra insan təbii ki, deməli, əskər olmaq və o şəkildə məktub yazmaq istəyir ailəsinə. Çünki burada hər sətrində əskər vətəni qorumağı ilə öyünür, dilindəki nəğmədən danışır, sərhəddi qorumağından danışır, tək sərhəddi qorumağından yox, meşələr uzanır üfüqlərəcən, bütün təbiətə aşiq olduğundan danışır. Əskər ki, mən bütün təbiətimi qoruyuram. Tək o deməli, ayağım altındakı torpağı yox, bütün təbiətimi qoruyuram. Meşələrdən üfüqlərə, meşələrin deyir, üfüqlərəcən uzanan o meşələrə qədər qoruduğunu göstərir. Daha sonra təəssüratımız budur. Aşağıdakı misralarda ifadə olunmuş fikirləri aydınlaşdırın deyir və qısaca yazın. Təbii ki, bu cədvəl dəftərinizdə çəkə də bilərsiniz. Dəftərdə çəkmək istəməyənlər, məsəl üçün, mən şagirdlərimə belə yazdırıram. Tapşırıq yazdıqdan sonra, ortada bir tapşırıq yazdıqdan sonra bir qoyurlar və birinci misranı köçür. Bu verilən birinci iki misranı köçürdün yaşıl qələmlə və altından onun cavabını yazırsınız göy qələmlə. Deyir ki, bir əskər qəlbində qopan zümzümə bir vətən daşını isidəcəkdir. Görün, necə gözəl mənası var. Nə demək istəyir burada deyir? İfadə olunan fikri necə başa düşürəm? Təbii ki, necə başa düşərik? Əskərin vətənə olan sevgisi göstərilir burada. Onun dilindəki zümzümə vətənə olan sevgisidir. Əskər qəlbindəki bu hisslər, bu zümzümələr o qədər güclüdür ki, o hətta vətənin daşını belə isidə bilir. Daha sonra ikinci deməli misralara baxırıq. İnamla, qeyrətlə qorunur vətən, bunlarsız silahlar lal kardır deyir.
Lalkar bilirsiniz ki insana məxsus xüsusiyyətlərdir və silah üzərinə köçürülüb. Təbii ki, burada nədir? Metafor gedəcək. Nədir? Metafor. Və diqqətli oluruq. Bu misranın açıqlamasını necə veririk? Deyir ki, İnamla, qeyrətlə qorunur vətən, bunlarsız silahlar lalkardır deyir. Yəni qoruyuram, o qoruduğumda da Allah mənə güc verir deyir. Allaha, vətənə olan güvənini göstərir burada. Və şair demək istəyir ki, inamın özü olmayanda silahın belə faydasızdır. Gərək məndə bir inam olsun. Əgər inam yoxdursa, silahım da deyir lalkardır. Silah da deyir o zaman faydasız olur. O inamı yaratmaq üçün də neyniyir? Dilində bir zümzümə eləyir. Allaha, torpağa olan güvənini göstərir burada. Əskər məktubunda bir dağ göyərir. Ətək də vətəndir, zirvə də vətən. Nə demək istəyir? Deyir ki, əskər məktubunda bir dağ göyərir. Yəni deyir, əskər məktubunda göyərən dağın ətəyi də, zirvəsi də vətəndir. Haracan gedirsən get, haracan gedirsən get. Yəni vətənin hər qarışı əskər üçün dəyərlidir. O dağın zirvəsini də, dağın ətəyi də, hər bir qarışı vətənin hər bir qarışı əskər üçün dəyərlidir. Bu fikirləri bizə çatdırmaq istəyir. 4 qoyursuz yaşıl qələmlə bu misraları köçürün, sonra yazırıq. Deməli, əskər məktubunda quş səksəkəsi, əskər məktubunda qaya təmkini. Nə demək istəyir burada? Deyir ki, əskər məktubunda quş səksəkəsi nədir? Yəni, həm saflığı göstərir o quşun saflığını, həm də bir səksəkə var da, çox ayıqdır. Sərhəddə çox ayıq dururam, yəni sərhəddi çox gözəl qoruyuram. Həm də bir möhkəmliyi, iradəni göstərir buradakı. Əskər məktubunda həm saflıq var, həm deməli sayıqlıq var, həm də ki, deməli, möhkəmlik, iradə var. Bunu bizə çatdırmaq istəyir. Əskər məktubunun cavabı çətin, əskər məktubunun cavabı asan. Yetişməz əskərə söz məhəbbəti, yetişməz sözlərin əskər olmasa. Çox gözəl deyibdir. Deməli, Məmməd Araz çox gözəl deyibdir. Allah rəhmət eləsin Məmməd Araza. Nə demək istəyir burada? Demək istəyir ki, əskər məktubuna cavab vermək nə qədər asandırsa, o qədər də ona deməli cavab vermək o qədər də çətindir. Çünki sözlər əskərin fədakarlığını ifadə etməyə yetmir. Sözlər onun o fədakarlığını ifadə etməyə yetmir. Amma onu da unutmayaq ki, əskər olmasa o sözlərin də heç bir faydası olmaz. Təbii ki, o əskər olmalıdır ki, o fədakarlığı sözlərlə də olsa biz çatdırmağı bacaraq. Onu da unutmayaq ki, əskər olmasa sözlərin də heç bir faydası olmaz. Yadıma düşmüşkən bir deməli şeiri də sizə deyim. Bayaq burada məsələn yuxarıda dedik ki, hansı şeirlərini tanıyırsınız? Mən sizə dedim ki, Azərbaycan şeirini, sonra bir də mahnıda da var. Dünya mənim, dünya sənin, dünya heç kimin. Bu şeirdə Məmməd Araza məxsus şeirdir. Bu şeirdə var. Daha sonra keçirik 4-cü sualımıza. 4-cü sualda görək nə deyir? 4-cü suala baxırıq görək nə deyir? Müəyyənləşdirdiyiniz bədii ifadə vasitələrinin növünü dəqiqləşdirin. Deməli, nə edəcəyik? Şeirdən müəyyən ifadə vasitələrini tapacaq, bədii ifadə vasitələrini tapacaq və onları, bu sətirləri buradan yazacaq, həmən misraları. Bu hissədən yazdıqdan sonra qarşısında bədii ifadə vasitələrinin növünü qeyd edəcəksiniz. Bu şəkildə cədvəl dəftərdə 2 hissəyə bölürsünüz, yəni başlıqları yazırsınız, bir qoyursunuz. Bir baxağın şeirdə görəyin harda nə var. Baxırıq. Əskər məktubları alıram hərdən, məhəbbət, cəsarət, dəyanət dolu. Neçə tərifçinin təriflərindən bir əskər məktubu gərəkli olur. Baxın, ilk növbədə şeirdirsə, bilirik ki, şeir varsa mütləq şeirdə nə var? İnversiya var. Bunu mütləqdə yazırıq, inversiya. İnversiya bilirik ki, bədii ifadə vasitəsidir. Bədii təsvir vasitəsi demək olmaz. Bədii ifadə vasitəsidir. Yazırsınız, əskər məktubları alıram hərdən. Əslində necə olmalı idi? Əskər məktubları hərdən, əskər məktubları alıram. Düzdür? Deməli, bu şəkildə yazırdıq. Bir də deyir, bir əskər məktubu gərəkli olur.
gərəkli olur. Bunlarda yoxdur. Əskər məktubları alıram hərdən. Əskər məktubları hərdən, əskər məktubları alıram. Cümlə belə olmalı idi əslində. Ona görə də inversiya var. Elə birinci deməli misranı yazırıq. Əskər məktubları alıram hərdən. Qarşısından bədii ifadə vasitəsi, yəni inversiya olduğunu qeyd edirik. Əskər nə istəyir? Bir təzə nəğmə. Bir də görürsünüz ki, əskər nə istəyir? Götürüb yazırlar və yazırlar bədii sual. Bədii sual deyir. Niyə görə? Çünki onun cavabı gəlibdir. Əskər nə istəyir? Bir təzə nəğmə. Bu artıq bədii sual deyil. Yadınızda qalsın. Nəğməsiz darıxır əskər tüfəngi. Bir əskər qəlbində qopan zümzümə bir vətəndaşını isidəcəkdir. Nəğməsiz darıxır əskər tüfəngi. Tüfəng darıxır. Darıxmaq kimə məxsusdur? İnsana məxsusdur, düzdürmü? Burada isə verilib tüfəng darıxır. Deməli, burada nə var bu misrada? Var metafor. Metafor. Sonra, bir əskər qəlbində qopan zümzümə bir vətəndaşını isidəcəkdir. Görün nə boyda mübaliğə verib burada. Əskərin qəlbindən qopan zümzümə, dilində, yəni əskər bir mahnını zümzümə eləyirsə, o bir vətəndaşını isidəcəkdir. Burada nə var? Təbii ki, mübaliğə. Mübaliğə də nədir? İfadə vasitəsidir. Bir əskər yazır ki, sərhədçiyəm mən, əlimdə tüfəngdir, dilimdə şiir. İnamla, qeyrətlə qorunur vətən, bunlarsız silahlar lalkardır deyir. Silah lalkardırsa, burada da nə var? Təbii ki, burada da deməli metafor var. Lalkar olmaq insana məxsusdur, silahın üzərinə köçürülüb. Sonra, burada bir şey də var, göstərim sizə, diqqətli olun. Burada bir də var ki, qafiyə, şeir deyir. Görürsünüz, bunlar hər ikisi zəngin qafiyədir. 2-dən artıq hecası qafiyələnir. Baxın, deyir, şeir. İkisi də görürsünüz burada, məsələn, yoxdur şeir sözündə. Şeir. Şeir. Görürsünüz burada 2 qafiyə qafiyə. De, şe. İr, ir. 2 qafiyə qafiyələnir. Ona görə də nə olur? Burada da zəngin qafiyə var. Yadınızdan çıxmasın. Bir nəğmə əskərin dodaqlarında bir sərhəd küləyinə həm söhbət olur. Bir nəğmə əskərin barmaqlarında tətiyə söykənən cəsarət olur. Sonra, əskər məktubunda torpaq göyərir, meşələr uzanır üfüqlərəcən. Bir dağ göyərir, ətək də vətəndir, zirvədə vətən. Vətəndir, vətən. Görürsünüz, 2 dəfə vətən gəlməsi nədir bu? Təkrir. Təkrir. Daha sonra nə var burada görək? Baxırıq, əskər məktubunda quş sək-səkəsi, əskər məktubunda qaya təmkini. Əskər məktubunda, 2 dəfə, bu da nədir? Təkrir. Daha sonra, nişan həsrət, hər sətri keşikçi nidası kimi, sətri keşikçinin nidasına bənzədir. Bu nədir? Təşbih. Təşbih nədir? Təşbih bilirik ki, bədii, deməli, məcaz növüdür, təsvir vasitəsidir. Əskər məktubunun cavabı çətin, əskər məktubunun cavabı asan. Nə var burada? Çətindir, asandır. Deməli, nə yaranıb? Təzad. Təzad var. Daha sonra, yetişməz əskərə söz məhəbbəti. Bax, inversiyadır. Əskərə söz məhəbbəti yetişməz. Axırda olmalıdır. Yetişməz sözlərin əskər olmasa, sözlərin əskər olmasa yetişməz. Yəni, görürsünüz, inversiya var, bunları da qeyd eləyirsiniz. Yəni, bu misralardan neçəsini istəyirsiniz? Bir 5 dənəsini yazsaz bəsinizdə. Gətirib yazırsınız buradan. Baxın, bu tapşırığın yerində verilən cədvəldə və qarşısında da nə olduğunu qeyd eləyirsiniz. Metafordur, mübəliğədir, təkrirdir və s. Daha sonra, keçirik növbəti tapşırığımıza. 5-ci tapşırığa baxırıq. Əsər barədə düşündüklərinizi 2 hissəli gündəlikdə qeyd edin. Əsərdə diqqətimi daha çox cəlb eləyən nədir? Əskər məktubunun cavabı asan, əskər məktubunun cavabı çətin. Baxın, bu 2 fikir
cavabın çətin və asan olması fikri diqqətimi daha çox cəlb eləyir. Niyə görə? Çünki o məktubu oxumuş bir insan kimi deyir. Nəyə görə? Bunun səbəbini izah edin. Çünki o məktubu oxumuş bir insan kimi o məktubda nə yazacağımı düşünürəm və özümü o insanın yerinə qoyuram. Görürəm ki, yəni Əsgər məktubuna cavab yazmaq nə dərəcədə çətin, nə dərəcədə asandır. Bunu yəni öz üzərimdə görürəm. Özümü o məktubu oxuyan insanın yerinə qoyanda görürəm. Ona görə də diqqətimi daha çox cəlb eləyən bu hissə oldu elə oxuyanda ki, yəni mən olsam o məktuba necə cavab yazardım? Mən olsam necə cavab yazardım ki, o Əsgər o sərhəddi qorumaqda, o torpağı qorumaqda mənim məktubumdan güc alsın, qüvvə alsın, motivasiya alsın. Bu səbəbdən özümü o məktubu oxuyan insanın yerində təsəvvür eləyirəm. Empatiya hisslərim yəni burada daha çox yüksəlir. Daha sonra keçirik 6-cı tapşırığımıza. 6-da deyir ki, kiçik qruplarla birləşərək hazırladığınız bütün cavabları dəqiqləşdirin. Çıxardığınız nəticələrlə bağlı bir fikir mübadiləsi və müzakirə aparın. Təbii ki, sinifə aid tapşırıq olduğu üçün bunu sinifdə eləyəcək. Amma şeiri oxuduqda hansı müzakirələri eləyə bilərsiniz? Belə bir sual çıxa bilər ki, yenə bax elə burada verdiyim bu sualın qarşısındakı, əgər sən olsaydın, o məktub sənə gəlmiş olsaydı, o məktuba necə cavab yazardın? O məktubda yazdığın sözləri necə qurardın ki, Əsgər sənin o sözlərindən motivasiya alsın? Və yaxud belə bir sual verə bilərik ki, Əsgər məktubunda quş səksəkəsi, Əsgər məktubunda qaya təmkini, bir nişan həsrəti, bir doy həvəsi, bu fikirlərlə müəllif nə demək istəyibdi? Və Əsgər məktubundakı saflığı, möhkəmliyi bax bu fikirlərlə çatdırmaq istəyibdi. Müzakirə eləyən zaman deyə bilərik ki, Əsgər nə istəyirdi? Bu fikri deyə bilərik. Sonra Əsgər məktubu nədən daha gərəkli idi? Diqqətli olanlar təbii ki, deyəcək ki, neçə tərifçinin təriflərindən gərəkli idi. Sonra Əsgər məsələn o sərhəddə dayanıb tətiyi çəkmək üçün nədən güc alırdı? O dodaqlarında olan zümzümələrdən, dilində dediyi o şeirlərdən, onlardan güc alırdı. Bu şəkildə müzakirələr apara bilərsiniz sinifdə. Biriniz deyə bilərsiniz ki, Əsgər məsələn bu şeirdə ümumiyyətlə tərənnümün olduğunu necə sübut eləyərik? Sübut eləyərik ki, Əsgərin burada vətəndən heç bir şikayəti yoxdur. Əsgərdən şikayət dolu məktub gəlməyibdi. Əsgərin yəni məktublarında bir narahatlıq yoxdur. Yəni tərif dolu bir deməli sevgi dolu şeir olduğu üçün əsər tərənnüm əsasında yazılıbdır. Daha sonra keçirik evdə iş verilib bizə şeirdə hansı təəssürat, şeir məndə hansı təəssüratı yaratdı mövzusunda bir təqdimat istəyir bizdən. Bir təqdimat yazmalıyıq. Necə yazarıq bu təqdimatı? Təbii ki, şeiri oxuduq, gördük ki, vətən sevgisi var. Ona görə də təqdimatı bu şəkildə başlaya bilərik ki, Əsgər məktubu şeiri vətən sevgisini, qəhrəmanlığı, Əsgərin vətən uğrunda çəkdiyi əzabları göstərir. Bu əzabların şirinliyini göstərir. Yəni o vətəni qorumaqda çox əzab çəkmir. Yəni o əzabı dodağında etdiyi o zümzümə ilə, şeirlə o şirinlikləri bizə çatdırır. Bu şeir bugün də öz aktuallığını itirməyibdi. Bütün dövrlər üçün düşünürəm ki, aktual bir mövzudur. Çünki vətənə bağlılıq, milli dəyərlər hər zaman önəmli olubdur. Vətən anı ilə bərabər tutulubdur. Şeir insanlara qəhrəmanlığın, sonra fədakarlığın nə qədər dəyərli olduğunu xatırladır. Əsgərin məktubu həm ümid, həm mənəvi güc mənbəyidir. Bunu yaddan çıxartmayın. Həm deməli, Əsgərin məktubu həm ümid, həm də deməli mənəvi güc, həm də ki, mənəvi güc mənbəyidir. Bu şeir gəncləri birbaşa vətənə sevgi və hörmət ruhunda tərbiyə edir. Yəni, vətənə qarşı daha çox sevgi yaradır. Bu şeiri oxuyarkən 44 günlük müharibəni gözümüzdə canlandıra bilirik və orada olan əskərlərin
vətən uğrunda, Şuşanın alınmasında əskərlərin göstərdiyi fədakarlıqları görə bilirik. Demək olar ki, şeir bugünkü oxucu üçün də ilham verici və əhəmiyyətlidir və bütün dövrlər üçün aktual olan bir mövzudur. Bu qədər. Təqdimatı bu şəkildə deməli yaza bilərik. Təbii ki, mənim fikirlərimdən yararlanıb mənim dediyim təqdimata qulaq asa bilərsiniz və bu fikirləri çalışın ki, öz sözlərinizlə yazasınız, öz sözlərinizdən istifadə edəsiniz. Keçirik növbəti suala. Əsərin təhlilinə hazırlaşın. Əsərin təhlilinə hazırlaşmaq üçün ilk öncə nə etməliyik? Bu mətni, burada verilən mətni oxumalıyıq və əsərin təhlilinə hazırlaşmalıyıq. Təbii ki, bunu özünüz oxuyarsınız. Mən keçirəm birbaşa, tapşırıq 2-yə. Yəni, burada bizə nədən danışacaq? Əskər məktubundakı, deməli, əskərin ürəyinin səsini deyil, gənc əskərin munis duyğularını, his düşüncələrini misralara köçürmüşdür şair və deməli, burada şairin deməli, söz və ifadələrin, bədii ifadə vasitələrinin əsərə gətirdiyi təravəti, gözəlliyi aydınlaşdırmağa diqqət olunur, diqqət yetirilir və bunları təbii ki, əskərin deməli məktubunun necə əks-səda doğurmasını, qəhrəmanlıq himni kimi səslənən deməli əsərlərin yaranmasına səbəb olmuşdu. Bu əsərin özü, Əskər məktubu özü bir himn kimi də səslənə bilər. Yəni bunları göstərə bilərik bu şəkildə. Bunlardan danışılır bu hissədə. Ona görə də başlayırıq bu hissədən yararlanaraq digər suallara cavablandırmağa. Araşdırın, fikirləşin və cavab verin. İkinci sualımız. Şeirin hansı mövzuda yazıldığını nümunələrlə əsaslandırın. Təbii ki, şeirin hansı mövzusunda yazıldığını demək çox asandır. Bizə baxırıq ki, şeir vətənpərvərlik mövzusundadır. Şeirin əsas mövzusu vətənpərvərlik, anaya olan məhəbbət, vətənə olan məhəbbət, hərbi borcun deməli şərəflə yerinə yetirilməsidir. Şərəflə yerinə yetirilməsidir. Burada yəni hər bir misranı götürsək, deyərik ki, nümunə kimi götürə bilərik. Əskər məktubu alıram hərdən, məhəbbət, cəsarət, dəyanət dolu. Neçə tərifçinin təriflərindən bir əskər məktubu gərəkli olur. Burada deyir ki, bir əskər yazır ki, sərhədçiyəm mən və ya bu cümləni götürə bilərsiniz. Bir əskər yazır ki, sərhədçiyəm mən. Nümunə kimi göstərə bilərsiniz bunu. Elə bu bəndin özünü göstərə bilərsiniz. Sonra bir nəğmə əskərin dodaqlarında, əskər məktubunda torpaq göyərir, əskər məktubunda dağ göyərir, ətək də vətəndir, zirvə də vətən. Bunların hamısı vətən sevgisini göstərdiyi üçün istədiyiniz misranı götürüb yaza bilərsiniz və nümunələrlə bu şəkildə, yəni nümunələrlə əsaslandırın dediyinə görə biz yazırıq. Əsərin də mövzusu dedik ki, vətənpərvərlik mövzusundadır və deməli hərbi borcun şərəflə yerinə yetirilməsindən söhbət gedir. Daha sonra keçirik növbəti suala. Sərhədlərimizi qoruyan əskər obrazına müəllifin münasibətini aydınlaşdırın, cədvəldən istifadə edin. Əskər obrazı məsələn burada sərhədçi var idi, yaza bilərik sərhədçi və yaxud elə əskərin özünü də yaza bilərik sərhədçi. Çünki orada bir əskər yazır ki, sərhədçiyəm mən. Müəllifin ona münasibəti necədir? Təbii ki, müəllif bu hissədə yazırsınız. Müəllif ona yüksək dəyər verir, yüksək qiymət verir və əskəri yüksək dərəcədə qiymətləndirir, dəyərləndirir və sərhədlərimizi qorumaq üçün onda olan gücün daha da deməli aşıb daşması üçün onun bizim məktubla göndərdiyimiz sözlərə ehtiyacını olduğunu bildirir ki, biz o sözləri deməli elə fədakar sözlər ifadə etməliyik, elə sözlər seçməliyik ki, yəni əskər də bizim bu sözlərimizdən daha da güclənsin. Təbii ki, müəllifin ona münasibəti yüksək qiymətləndirir, yüksək dəyər verir. Sizin münasibətiniz necədir deyəndə, təbii ki, bizim münasibətimiz əladır və deməli, burada əskəri biz də yüksək dəyərləndiririk, yüksək şəkildə qiymətləndiririk. Dördüncü sualımızın cavabına baxırıq. Şair əskərə hansı xüsusiyyətləri yüksək dəyərləndirir və deyir, fikrinizi əsərdən nümunələr göstərməklə
ümumiyyətlə əsaslandırın. Deyir ki, şair ki, Əskər məktubunda quş sək-səkəsi, Əskər məktubunda qaya təmkini, bir nişan həsrəti, bir toy həvəsi, hər sətri keşikçi nidası kimi. Əskər məktubundakı təmkindən danışır bizə. Təmkinin olmasını, quş kimi ayıq-sayıq sərhəddi qorumasını göstərir bizə. Elə biz bu sonuncu deməli verilən bəndi, sondan əvvəldə verilən bəndi göstərib, nümunə kimi göstərə bilərik və Əskərin deməli sərhəddə ayıq-sayıq dayanmasını, quş kimi ayıq-sayıq dayanmasını, qaya kimi təmkinli olmasını səsləndirə bilərik. Əsər müəllif haqqında deməli növbəti suala baxırıq. 5-ci suala. Əsər müəllif haqqındakı təəssüratınıza nə əlavə etdi? Fikrinizi əsaslandırın. Müəllif haqqındakı təəssüratıma nə əlavə olundu? Müəllifin vətənpərvər olduğunu bilirdim. Çünki onun digər şeirləri də var. Bayaq dedim sizə, bir mahnısı da var ki, onun dünya mənim, dünya sənin, dünya heç kimi mahnısının sözləri də təbii ki, Məmməd Araza məxsusdur. Və o yəni görürsünüz ki, torpağa bağlılığını ifadə eləyir və müəllif haqqında təəssüratınıza nə əlavə olundu deyəndə, təbii ki, vətənpərvərliyə, vətənə daha yüksək qiymət verdiyini, torpağını sevməsini, onun çox mükəmməl bir vətənpərvər olduğunu, üzdə vətənpərvər kimi göründüyü yox, onun mükəmməl bir vətənpərvər olduğunu gördüm və onun daha bu oxuduğum təəssüratlardan sonra onun şeirləri əsasında deyərəm ki, onu Bəxtiyar Vahabzadə ilə müqayisə etmək istəyərəm. Buradakı onların eyni tipli, eyni şəkildə vətənə dəyər verdikləri vətənpərvər kimi görürəm. Hətta Bəxtiyar Vahabzadə ilə deməli Məmməd Arazın eyni şəkildə vətənə olan, o necə ki vətənə sevgisini görürəm, o sevgini eyni ilə o sevgini demək olar ki, mən Bəxtiyar Vahabzadənin Şəhidlər şeirində, Gülüstan poemasında, İstiqlal deməli poemasında gördüyüm üçün deyərəm ki, eyni vətənpərvərlik Bəxtiyar Vahabzadədə də var və eyni vətənpərvərliyi mən bu günlərim daha dəqiq şəkildə Məmməd Arazda da görmüş oldum. Və bunun səbəbini nümunələrlə əsaslandırın deyəndə mən bunu artıq Bəxtiyar Vahabzadə ilə müqayisə etməklə əsaslandırdım. 6. Baxırıq 6-cı sualımıza. 6-cı sualda nə deyir? Deyir, sizcə əsərdə qaldırılan başlıca problem nədir və problemin müəllif deməli həllinə münasibət, problemin müəllif həllinə münasibətiniz necədir? Əsərdə qaldırılan başlıca problem nədir? Vətənin deməli, burada müəllif problemi vətənin təhlükəsizliyini, sərhəddini qoyubdur. Yəni, vətənin hər daşının, ətəyinin, zirvəsinin qorunmasıdır ki, bu müəllif tərəfindən bir problemdir ki, yəni bunu problem kimi qoruyur ki, yəni vətənin təhlükəsizliyi var, o sərhədlərin qorunması var, problemi bunu görür. Vətənin hər daşı, ətəyi, zirvəsi qorunmalıdır. Və bu problemi bu şəkildə qoyur və problemin müəllif problemin həllini nədə görür? Yəni, bu hissə, bu mən dediyim birinci hissəni buraya yazacaq. Problem nədir? Vətənin təhlükəsizliyi və sərhəddi. Və müəllif bu problemin həllini nədə görür? Vətənin hər daşının, ətəyinin, zirvəsinin qorunmasında, əskər tərəfindən mükəmməl qorunmasında görür. Bu hissəyə yazacaq. Problemin həllinə sizin münasibətiniz nədir? Təbii ki, mükəmməl əskər olmaq və vətəni deməli ayıq-sayıq qorumaq. Bu da bizim vətəni deməli qorunması üçün müəllifin qoyduğu problemin həllinə verdiyimiz münasibətdir ki, ayıq-sayıq olmalıyıq, mükəmməl əskər olmalıyıq, torpağımızı qorumalıyıq. Əsərdəki başlıca fikir, ideya sizcə nədir deyir? İdeyanı istəyir bizdə. Əsərdəki ideya nədir? Düşüncələrimizə əsasən deyərik ki, oxuduğumuz əsərdən çıxan nəticə budur ki, ideya vətən torpağını qorumaq müqəddəs vəzifədir. Əsərdən çıxan başlıca fikir nədir? Baxın, ideyanı bu hissəyə yazacaq. Bu hissəyə yazacaq ki, buradan ki, başlıca fikir deməli, vətən torpağını qorumaq müqəddəs vəzifədir. Nə üçün belə düşünürəm? Çünki deməli, müəllif torpağı qorumağı, əskərin deməli, iradəli durmasını, torpağımızın deməli, hər daşının, dağın ətəyindən tutmuş zirvəsinə qədər, o üfüqə cəng edən o meşələrə qədər qorunmasını şeirdə göstərmişdim və bütün bunlara toxunduğu üçün
Əsərdən çıxan başlıca problemi də vətən torpağını qorumaq müqəddəs vəzifə olmasını düşünürəm. Bu şəkildədir ki, fikirlərimizi buraya yazacaq. Yəni, ideyamız nə oldu? Vətən torpağını qorumaq müqəddəs vəzifədir. Bunu qeyd edeyim. Vətən torpağını qorumaq müqəddəs vəzifədir. Müqəddəs vəzifədir. Bu da bizim deməli əsərdən çıxan ideyamız. Keçirik növbəti suala. Növbəti sualda nə deyilir? Növbəti sualda deyilir ki, müzakirə edin. Əsgər məktubu şeirin ideyası ilə səsləşən deməli hansı bədii əsərləri və yaxud filmləri xatırlayırsınız? Deməli, bir çox filmlərimiz var vətən mövzusunda, bir çox əsərlərimiz var. Təbii ki, bu sinifə aid olan bir şeydir. Sinifdə müzakirələr aparacaqsınız. Amma gəlin sizə deyim, bir neçə əsəri də götürəsiniz. Əsərin ideyası ilə səsləşən dediyi üçün, yəni vətən torpağının qorunması uğrunda, vətənin qorumaq müqəddəs vəzifəmizdir. Bu şəkildə, yəni bu fikirlərlə vətənpərvərlik mövzusunda yazılan əsərləri, filmləri deyir. Filmlərdən sizə deyim, ən gözəl filmimiz Uzaq Sahillərdə filmidir. Qeyd eləyə bilərsiniz. Uzaq Sahillərdə. Deməli, Uzaq Sahillərdə. Hətta məsləhət görürəm o filmə baxasız, baxmamışsınızsa. Sonra əsərlərdən Mirzə İbrahimovun Azad hekayəsini göstərə bilərik. Azad hekayəsi də vətənpərvərlik uğrunda yazılıbdır. Görürsünüz, orada vətən uğrunda sonda deməli canından keçir. Sonra deyə bilərik sonra Abbas Səhhətin Vətənimdir şeiri var. Vətənimdir, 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 vətənim. Vətəni sevməyən insan olmaz, olsa da o şəxsdə vicdan olmaz. Bu şəkildə bir şeir var ki, bu şeiri də göstərə bilərik və deməli səsləndirdim sizin üçün. Bəxtiyar Vahabzadənin bir neçə əsərləri var, onları götürə bilərik. Vətənpərvərlik mövzusunda əsərləri var. Gülüstan poemasını götürə bilərik. Vətən torpağını qorumaqdır orada. Yəni bu kimi əsərləri göstərə bilərik ki, bunlar kinolardan da Uzaq Sahillərdə ən gözəl kinodur. Deməli, vətən torpağı uğrunda gedən ən gözəl kinolardandır. Yəni bu kinoya baxa bilərsiniz və bu kinonda misal göstərə bilərsiniz müzakirələr zamanı. Keçirik növbəti tapşırığımız. Növbəti tapşırığımız nədir? Deməli, evdə iş. Evdə işdə bizdən nə istəyir? Əsgər məktubu şeirinin bugün üçün əhəmiyyəti nədir mövzusunda deyir bir təqdimat hazırlayın. Əsgər məktubu mövzusunda bir təqdimat hazırlasaq, deməli, əsgər məktubu şeiri bugün üçün əhəmiyyəti nədir? Əsgər məktubu şeiri vətən sevgisini, qəhrəmanlığını, əsgərin vətən uğrunda çəkdiyi əzabları göstərir. Bu şeir bugün deməli öz aktuallığını dedik ki, qoruyub, saxlayır və əsgər məktubu şeirinin bugün üçün olan əhəmiyyəti təbii ki, bugünə görə olan təqdimatını göstərsək, yəni 44 günlük müharibə yaşamışıq və ümumiyyətlə uzun dövr müharibə deməli 36 illik müharibə dövrü yaşamışıq və bu müharibə dövründə çəkdiklərimiz təbii ki, əsgər məktubu şeiri əhəmiyyətlidir bu dövr üçün. Ona görə ki, hər bir ana deməli indi sosial şəbəkələr aktivdir, amma hər bir ana övladından, əsgərlərdən məktub gözləyirdi. Neçə analar var ki, yəni o əsgərdən gələn məktubun nə qədər dəyərli olduğunu deməli onlar üçün nə qədər dəyərli olduğunu, su qədər, hava qədər dəyərli olduğunu deməli çatdırmaq olar. Sonra bir məktubda, bir kinomuz da var ki, Sən niyə susursan kinosu. Orada da
Yox, sən niyə tutursan? Mən ki gözəl değildim kinosu. Mən ki gözəl değildim kinosu var. Mən ki gözəl değildim kinosu da. Sırf əskər məktublarını göstərir orada. Bu kinonu da burada qeyd eləyə bilərsiniz bu təqdimatda ki, kinonun adını yazıram. Mən ki gözəl değildim. Qeyd eləyin onu, baxın o kinoya da. Mən ki gözəl değildim. Nənələrdən, babalardan, bibilərdən soruşsanız, biraz yaşlı insanlardan, təbii ki, onlar bilirlər. Mən ki gözəl değildim də müharibə mövzusunda yazılmış, demək, çəkilmiş bir kinodur. Orada əskərlərdən gələn məktublar göstərilir, o məktubların aktuallığı göstərilir, o məktublarda qəm olur, kədər olur. Yəni bu kimi kinolarımız var. Bunu da göstərə bilərsiniz. Daha sonra Tütək səsi kinomuz var ki, Tütək səsi. Tütək səsi. Bu da müharibə mövzusunda, yəni müharibədə olan əskərlərdən gələn deməli məktublar orada göstərilir. Amma bugün yazılan Əskər məktubu şeirinin bugün üçün əhəmiyyəti odur ki, sevgini, qəhrəmanlığı, əskərin vətən uğrunda çəkdiyi əzabları göstərir. Bu şeir bugün də aktuallığını qoruyur, itirməyibdir. Vətənimizə bağlılıq var burada, milli dəyərlər var. Hər zaman deməli bu milli dəyərlərimizə önəm verilibdir. Bütün dövrlər üçün aktualdır. Ümumiyyətlə bu şeirdəki Əskər məktubunu oxuyanda, insan deməli Əskər məktubu şeirini oxuyanda gözümüzdə deməli müharibə anları canlanır, əskərdən gələn məktublar canlanır. Özümüzü o yerə qoyuruq ki, mən o əskərin yerində olsaydım, o əskərin məktubunu alan insanın yerində olsaydım, mən o əskərə nə yazardım? Suallar mənim üçün nə dərəcədə asan olardı? Cavab vermək nə dərəcədə çətin olardı? Demək olar ki, şeir bugünkü oxucu üçün də ilham verici və əhəmiyyətlidir və bu şeir bugün də öz aktuallığını qoruyur və bütün dövrlərdə də aktual olan deməli bir əsərdir. Bu qədər ümidvaram ki, bütün sualları sizin üçün cavablandırdım. Geniş şəkildə izah etməyə çalışdım. Yəni bilmədiyiniz hər nə olsa yorumlarda soruşun. Hər bir sualınızı canla başla cavablandırmağa hazıram.